Moi je sais plus. T'inquiète. Aynen bir soru. Hayvanların beyni insanlar beyni. Bir şey bilmiyor. İnsanlar beyni görünce hayvanlar beyni. Bunlarda da cek okuyacağız. Ben bir neçen hafta bunlara basım. Bu da olur ki bütün beynin insanı. Yani bu edebim ben dünyanın çok büyük bir şey. Yardımcısı olmuşum canlı. Ben öyle bir, öyle bir buna okşa, mesela çok ressam, namus şekil çekiyor, namusun riski ya. Ama birbirine okşuyor oradan bu. Ama buna okşar bir mevzu, buna okşar bir münasibe. Hem de ki siz elin bizim ressamlar gibi ki, sulu boyunda bu nece profesyonel, yani bu sulu boyunda bu nece, yani yüksek seviye, bu işin peşekarını. Ancak mevzu etibarını. Gerçekten o bile düşünmeler, o bile nazik, o bile müşerrekçi olursa ki, bu mevzunu götürürsün. O zaman bu mevzu hatta birinin eseri yok. Her birinin eseri. Yani bu bile eser sistemine bir eser veren bir mevzu var. Yani. Mesela bu oldukça çok maralı ve biz de sohbet edelim bir kişi tarafından ki bunu devam etmeye lazım. Bunu güzel böyle bir mevzu. Bunlarda hiçbir sebep yok. İşlenmeye yani çok maralı bir yani çok düşünmezdi. Gözüm miktarıyım. Bakan kim değil, ötkeydi. Bakan kim değil, bak. Ama bununla dağışanlarsa gördük ki yani. Yani ümumiyetle eğer insan mesela Moğol'a her zaman ayrı miktarıyla bundan sonra da yapışsın olmuştur yani. Şu kadar yapayım bunu. Allah deyip ki ben size güzel ağaçlar yollamışım ve güzel meyveler yani. Gibi bir getir. Kimisi hayatına alır. Her bir hayvan kesilende size doğru balır, çarşı insan gözüne baksın. Her bir kesilen insanı sen hayatına almışsın. Bir tane şey değil. Ya da Çivizli'de bir iş vardı. Diyorum ki şiir. Bir hayvanı yiyin. Bak gel yanına uzan. İçimiz ne diyor? Milyonlarla Mekke'de günde 6 milyon, 8 milyon kesilir, deniz bir milyon. Afrika'da azından öbürler, babasını atar, hepsini de bunu işlemiyor. Yani ihtiyaç yok bunları. İllerle klasiklerle saklasak. Bir de gözüm camdan atı alıp yazdım, 37, 42, 42, bıçaklar var. Daha gidiyor. Ve bu mevzu doğrudan bu götürdüğüm mevzu çok değerli, çok vacile. Ben de ona dedim ki, ben bir iki eserim var, ben de ona çatmışım. Taşlar gidiyor, gidiyor. Yani mesela sen mi diyelim, bir gözlerini bir peşekarlı da bilirim ki okuyor, Allah çok okuyor. Bizim bu mesela en evlacı diplomatlar, ben magistratı var. Yani, ama bir sanatkar dinleme ismi bir çok maralı, değerli ve zamana uygun olan bir şey. Çünkü olay ona göre ki biz Mars'a uçuruyoruz. Ama dini mübahiseler, dini mübahiseler 63 devletler, büyük devletlerin paraları ve İdebi devletlerinde Çinçer buna yola Rumakhan'ın görüşüne diyor ki Rusya'ya diyor ki siz diyorsunuz ki Rusya göğden kosmosa takımın denesini yönetmişsin. İşte ne olur ki 500 şah oturan o bu devletleri sizden bir patladı diye bundan başlamalar. Neden ki sen tam neden bundan başlayacaksın? Sen başka insanları, başka kavramı, neden bunu varlığını göçmesin. Son sözüm yok ki imkansıra ben sana aldım. Çingiz Bey, peki bir iki nedir? Çingiz Bey'in de Çingiz Bey'in medeniyet deyince senatta çok önemli olur. Bu Çingiz Bey'in iki defa Havel benim çıkışımda dediydi biz uzun istiydik iki tanesi bir iki tendir var. Buna gitmedi. Yani ki dedi ki alimler hakkında. Alimler çalışır ki bir şeyi araştırsana ve ispat etsinler. Yaracı adamlar ikisine sanki bir tapmaca gibi bir tasarı mümkün söylediler. Bakanlar hamısı aktarır ki burada ne görür, ne çatışır, ya, ne yenilirler. Ancak bu mevzu bana çok yakındı çünkü benim vatan baytar eşim oldu. Ben bu sferi de böyle bir şey yapamadım. Ben o renklere bakıyorum. Yani hakikaten de böyle canlı
təsvir edeyim ki, çok maraqlıdır. Yani ilk defa da böyle özüne de deyim maraqlıdır ki, ilk defa da benim rastlaşırım ki, çok sayılı sergilerde olmuşum bana. Ancak bu mevzu çok maraqlıdır. Yani ki, farklıdır da. Mesela hamının yanında kalacak ki, bu mevzu ile bağlı kim çekilir? Bir dəfə ağalım mənimlə idmanla bağlı, bir cavabımız var idi. İdmanla bağlı, günahçilərlə qazan çekmişdir. O dəqiqə bizim yadımızda qalır. Sizə uğurlar arzulur, təbrik edeyim. Sözü var. Eşənə. Eşənə. Məlimin. Eşənə, məlimin məlimlə əsab, çox gözəl əsab. Çox maralı, öz formalarını, öz izləyirəm. Həm də məlim. Aytan bizim tələb olurdu. Həqiqətən də birinci kursdan etibarən okuduğu vaxtı bakalavrda çox belə özünə qarşı tələbkar bir tələb olurdu. Bilirsiniz ki, tələbələr hamısı eyni olmurlar, ancaq bu seçilirdi, həqiqətən. Əvvəli müəllim çox geniş şəkildə məlumat verdi Aytan haqqında. Doğrudan da Aytan həqiqətən də, hətta mən bunu birinci gündən universitet oxuyanda görəndə mən nəsə düşündüm ki, doğrudan da bu qızın nəsə bir gələcəyi olmalı. Əlbət ki, bu günləri bu insan... 9 ayda alıb, qarın oraya. Orada bir səhvi görəm. Sağ ol, çox sağ ol. İlk baxışdan da Aytan'ın... Qarşıdır. Sağ ol. Sağ ol. Aytan'ın bu dövrdə həm bu bacarıqları, bu günləri özünü təsdiq elədi. Aytan, sən təbrik edirəm. Mən sənə necə deyib edə, sənə qulunları arz edirəm. Mövzumdakı dağılı təkrar etmək mənimləri ki, artıq ağanın mənim çox geniş şəkildə informasiya verdi. Sənin bu işlədiyin bu əsərlər haqqında doğrudan da ilk mövzudur ki, sən müraciət edəmsən. Biz də müxtəlif mövzuda bu qəssablara qəssablərin bu kəsiyi etdiyi mövzuda. Çox gözəldir, həqiqətən. Mənim çox xoşuma gəldi, sənə uğurlar, can sağlığı. Gün o gün olsun ki, bundan da geniş böyük səhvələr olsun. Sağ ol, çox sağ ol. Hoş gördük. Siz var, siz. Minnətlər var. Mən hamıya çox sağ ol deyirəm. Çox sağ ol ki, gəlmişsiniz. Bu şəkil yanımızdır. Sən Здравствуйте, Айтан ханым. Здравствуйте. Сегодня здесь, в Центре современного искусства, развернута ваша выставка. Выставка называется «CARO». Да. Как вы мне объяснили, это означает по латыни «мясо». Да. Расскажите о своей выставке, о своих работах. Да, как вы сказали, выставка называется «CARO» на одном из древних языков, на латыни. Переводится как мясо. Да. Салам Эльшан Мэли. Салам Эльшан. Бугин Айтан ханымын, Айтан Абдуллаеванын сергисидир. CARO сергиси. Сиз, диэсэн, он мэллим олмусуз. Мэллим, биринчи курстан. Биринчи курстан. Айтан ханым атында не диэбилер? Онын яразчылығы, онын эсерлэри? Мэн он диэбилерам ки, sentyabr ayından dərs başlayandan, Aytan birinci kursda oxuyanda, bakalavrda, mən onun ilk deməli, rəngkarlıq üzrə müəllim olmuşam. Qızım əlbəttə ki, o başqa tələbələrlə belə müqayisə etdikdə, Aytan çox belə fərqli olaraq onlardan seçilirdi. Çox belə bacarıqlı qız idi. Gündə-gündə həmişə ona tapşırıq verəndə artıqlaması ilə evdə onu yatmırdı. Edib yatırdı. Hətta mən ona suallar verdim ki, Aytan, sən bunları necə eləmişsən? Mənə deyir ki, sən mənim bəs
gecə işləyirəm. Qızım da siyah, sən yatmırsan, yox. Mən həmişə gecə saat 1-ə kimi, 2-ə kimi bax belə işləyirəm, sonra gedirəm yatmağa. Yarın ki, Allahçı oldu? Yox, çox yaxşı. Məsələn, o şeylərdə, bizdə o prosmotrlarda, işlərin baxışında həmişə bu yüksək 10 qiymət alırdı. Çünki, bilirsiniz, biz orada həm də fərqli baxırıq da. Biz orada bilirik ki, məsələn, sinif müəllimləri hamısı bilir ki, hansı tələbə, hansı səviyyədə çalışır. Ona görə də, məsələn, o qiymət fərqi həm onun o gəlməsinə, yəni çalışmasına, həm də ki, işinin o başqalarından fərqlənməsinə görə əlbət ki, yüksək qiymət verilirdi həmişə Aytan. Aytan belə bacarıqlı uşaq idi, bacarıqlı qız idi. Çox belə, necə deyim, üzərində çalışan bir tələb idi. Bu, bugünkü sərgi, onun müraciət etdiyi mövzu, sallaqxana mövzusu, gəlin belə deyək. Belə deyək, sallaqxana. Nə düşünürsünüz bu barədə? Vallahi açıq deyim sizə, mən şəxsən belə bir səpkidə ilk dəfədir ki, mən hətta bu rəssamlar arasında birinci dəfədir görürəm. Belə ayrı-ayrı çəkənlər olurdu, təktik. Amma belə seriyyələ, belə müxtəlif mövzularda orada o heyvanın həm kəsilişi, həm onun gətirilməsi, həm nə bilim soyulması, həm onun yununun daşınması, araba ilə filanla müxtəlif kompozisiyaları əlbət ki, bu toplum şəkildə bir yerdəki onların hamısını verməyi bacarıbdı, əlbət ki, bu onun istedadından cavab verir. Mən bayqana sual verdim, deyirəm, bütün sərgini gəzdim, amma ki, axtarırdım ət çəkən maşını. Yəni, bir səskadan, qalbasadan, kotletdən zatdan olmayınca, deyir o gələcək sərgidə. Gələcək sərgidə. Onu bir tərəfdən düz deyirsin ki, niyə? Burada hələ əti kəsirlər də, kalbası hələ hazırlanmıyor. Hələ, hələ tezdir. Ona görə... Eşəm əlim, bizim jurnal tanış olaq jurnal adlanır. Özünüz haqqında bir balaca ətraflı. Mən özüm haqqında... Bəli. Öz bəridir. Mən özüm haqqımda necə, mən Əzim Əzimzadə rəssamlıq məktəbini bitirmişəm. Bəli. Sonra Tbilisi, 10 dərən kərlik fakültəsini. Sonra da ki, oranı bitirdikdən sonra Tbilisi şəhərində, Tbilisi Rəssamlıq Akademiyasının da rəkkarlıq fakültəsini bitirdik. Yaxşı. Sonra 83-cü ildən etibarən Əsr Rəssamlıq Akademiyasının üzvü olmuşam. Ondan sonra 5 il bundan öncə Esmülkanlı Məktəb Rəssamlıq. Ondan da başqa, ona qədər də həlbət ki, bütün Respublika sərgiləri, Sovet dövrü, o Sesayuzun deyirdilər də. Bəli. Sərgilərdə, ondan sonra Mecnun Narodun sərgilərdə, ondan çoxlu sayda iştiraklarım olubdu. Ondan sonra fərdi sərgim olubdu. İlk dəfə 91-ci ildə Türkiyədə Opera Sənət Qalleriyasında, ondan müxtəlif yerlərdə, ondan belə də sonra Çəsir kolleksiyalarda çoxlu əsərlərim var. Dünyanın bütün yerlərində, ondan belə çoxlu sənət. Muzeylərdə, yəni özəl kolleksiyalarda. Azərbaycanda bizdən İncə Sənət Muzeyində, ondan sonra Nizami Muzeyində əsərlərim var. Yəni, sonra İncə Sənət Muzeyinin qalereyasında çoxlu əsərlərim var. Müxtəlif mövzulərdə, yəni müxtəlif Azərbaycanda keçirilən bu sərgilərdən əlaqədar olaraq. Belə ki, Azərbaycan mədəniyyəti tarixində kifayət qədər samballı iz qoymuşuz. Hər halda mən belə hesab edirəm. İnsan məhəli gərkən özü üçün belə bir böyük tərifi verə bilməz. Amma ki, hər halda iş göz qabağında olmalıdır. Bəli. Artıq kimin nə olduğunu sübut edirik. Çox sağ olun, Elkən müəllim. Siz də sağ olun, təşəkkür edirəm. Böyük məlumat verdiniz. Çox sağ olun. Sağ olun, sizə. Salam Oktay müəllim. Salam Pərviz müəllim. Bugün Ayten Abdullayevanın sərgisidir, CARO sərgisi. Bəli. Ayten xanım mənə başa saldı ki, Latın dilində CARO ət deməkdir. Onun da bütün sərgisi ət məhsuluna həsr olunub. Bəli. Həsr olunmaq yaxşı şeydir, amma ki, burada ət mövzusu elə açılır ki, yəni ki, heyvanı necə kəsirlər, necə deyir, təmizləyirlər. Siz bütün sərgini müşahidə elədiniz.
Sizin fikriniz? Çok sağ olun mənə söz verdiyiniz için. Mən bir rəssam olarak çok memnunum sergiden. Sergi öz qeyri-adilliyi ilə o bir sergilerden seçilir. Mövzu etibarilə. Tarix boyu bizim milli adət-ənənələrimizdə heyvanlarla bağlı, məişətdə istifadə olunan heyvanlarla bağlı tarix boyu bizim ənənələrimiz olur. O ənənə də bəzi hallarda rəssamlıq sənətinə, yaradıcılığa da keçmiş olur. Oktay müəllim, biraz sadə danışın. Biz hər gün olmasa, gündən bir əti yeyirik. Bəli. Söhbət ətdən gedir. İndi mən o mövzuya elə qayıtmaq istəyirəm. Çox sağ olun, siz də bir daha xatırlatdınız. Ressam Ayten Abdullayevanın əsərlərində bəli. Bu mövzu ətlə, orada həm ət və qəssab bəli. Elə sinonim kimi sözləri gedir və bu əsərlərində özünü göstərir. Ümumiyyətlə, bu mövzuya əvvəllər də dünyanın bəzi ölkələrində, xüsusən Avropa ölkələrində bu mövzuya müraciət eləyənlər olub rəssamlardan. Məsələn, mən Rembrandt'ı misal göstərə bilərəm. Rembrandt'ın bu mövzuda əsəri var. O əsər mənə tanışdır. Bu buzovlarla bağlı bəli. Rembrandt'ın əsərlərində bu mövzuya müraciət olunub. Amma bizdə bu yeni olduğu üçün bir balaca tamaşaçılara təəccüblü gəlir. Oraları, onları daha da dərindən düşünməyə vədər edir. Onlar dərindən düşünərək bu mövzunun nədən ibarət olduğunu çox gözəl anlamağa başlayırlar. Yəni ki, bu sərgi belədir ki, sərgiyə ilk baxışdan o dəqiqə o hiss olunmur. Yəni o sərginin içinə girmək lazımdır, o mövzunun tematikanın içinə girmək lazımdır ki, onu dərindən hiss edəsin. Bizim tamaşaçılarımız, mən belə gördüm ki, onlar əvvəlcə biraz qeyri-adi baxdılar sərgiyə, amma sonra onlar düşünməyə başladılar və o sərgində o həmin həlli, həmin o necə deyər, mövzunun dərinliyini hiss edə bildilər. Bu da bizi çox sevindirir. Ayten Abdullayeva, Ayten xanım bu əsərləri çox cəsarətlə işləyib, hiss olunur. Akvarellə işləmək rəssamlıq sənətində çox çətin mövzu sayılır. Çətin texnika sayılır. Akvarel texnikası doğrudan çox çətin texnikası. Siz mənim yadıma Sabir Məmmədov. Bəli, Sabir Məmmədovun da bu yaxında biz sərgilərində onu bir daha hiss etdik. Eyni zamanda Sabir Məmmədov mənim tələbə yoldaşım olub. Onun çox geniş sərgisi keçirildi yüksək səviyyədə. Biz də onu bir daha təbrik edirik. Ayten xanımın akvarel texnikası mənim çox xoşuma gəldi. Yəni ki, sərgini mən bəyəndim və eyni zamanda ona mən uğurlar arz edirəm. Bu mövzu biraz az mövzu, yəni az işlənilən mövzu olduğu üçün insanlara biraz qəribə gəldi. Amma eyni zamanda mən belə başa düşürəm ki, bu mövzuda işlənən rəssamların sayı geyirində daha da çox olacaq. Bu həm də bizim milli adət-ənələrimizdən də irəli gəlir. Təxminən belə deyərdim. Oxşay müəllim, nə qeyri-adi? Ən adı ətdir də, bar, dolma, qatlet. Bəli, gündəlik biz onları məişətdə qidə məhsulu kimi qəbul edirik. Amma onu sənət əsərinə çevirmək, onu hər hansı bir rəssamın əli sənət əsərinə çevirmək böyük bir istedad tələb edir. Yəni ki, bir qeyri-adilik yaranır burada. Böyük cəsarət. Bəli, böyük cəsarət tələb edir. Əlbəttə siz demiş, biz məişətdə hər gün istifadə etdiyimiz məhsullardır. Ət kəsilir, mətbəxə daxil olur, ondan istifadə olunur, ondan insanlar qəbul edir, həzz alır, yer. Amma onun sənət əsərinə çevirmək doğrudan da böyük bir istedad. Hər rəssamın işidir. Ayten xanımda bu hisslər alınmışdır və gözəl alınmışdır. Çox maraqlı da sərgidir. Oksan müəllim, görürəm ki, böyük təəssüratla ayrılırsınız bu sərgidə. Həqiqətən, mən böyük təəssüratıma səbəb olaraq onu da deyə bilərdim ki, sərgi biraz qeyri-adi sərgidir. Yəni ki, gündəlik
olan sergilerden, eyni tipli sergilerden bu seçildiği için biraz mende böyle marak daha da çok arttı, yükseldi. O noktaya nazardan yakin ki bu böyle bir al. Çok sağ olun Oktay Mellim. Siz bu sizi ben böyle görkemli senet şunas gibi tanıyorum. Ressam kimi, siz ressam hemşe, düzenler kimi. Siz hemşe bana kömeği ediyorsunuz. Çok sağ olun. Sağ olun. Biz teşekkür ederiz ki siz hemşe bizim... Yok, ben de şifiz olmasın. Çok sağ olun Oktay Mellim. Yok, yok. Bizim... Thank you.
Şifa ne halleri? Yok, işten geldi. Sen dedin güzel bir benim o. Yaşlı yerde. Yok, yakışıdır. Bunları buraya nasıl koymuyor? Yani buraya keseceğim. Yakışır, evet. Aynen. Ressam Ayten'deki çaydan burada olmuyor. Yok, elbette, elbette. Yok, burada da yakışır çay verelim. Haa, yakışır. Yakışır, yakışır. Ne diyorsun? Şükür abi. Hayır, şükür. Yok, burada var, diyor. Çengiz ben, öne gün ne isteyir, iyi. Sağ olun, çakır da var burada, çakırlar da açsınlar da. Çakır açmışsın, ben olurdu mu? Ha, sen yüksün. Çakırları atsınlar. Deniyor, kim atsın? Yüreğin ne hamsına gelsin. Yok, ama hiç var. Ne Kadın bey, üçümüz hemen bir yavaşım gayet, dur gelelim, dur gelelim.